Bismillah və salatu və salamu alə Rasulillah, əmmə ba'd. Mövzumuz ümumiyyətlə nədir? Mövzu ki, Allahın izindən bizim hər birimizin yaranma səbəbi nədir? Aydın nəflər, mövzu bu olacaq. Hər bir ağıl sahibi, hər bir müsəlman, hər bir mömin, hər bir iman etmiş insan bilir ki, böyük olan, uca olan, aləmlərin Rəbbi olan, hikmət sahibi olan, qüdrət sahibi olan Allah subhanahu wa ta'ala heç bir şeyi boşu-boşundan eləməyib. Və Allah subhanahu wa ta'ala münəzzəhdir nəyisə boşu-boşundan eləməkdən. Allah uzaqdır bu şeydən ki, nəsə eləsin, nəsə olsun və o boşu-boşundan olsun. Bax, Allah subhanahu wa ta'ala insanları yaradıb və böyük bir məqsəd üçün yaradıb insanları Allah subhanahu wa ta'ala. İnsanları nə üçün yaradıb? Böyük, elə bir məqsəd üçün yaradıb ki, Allahu Ekber, o da və möhtəşəm bir hikmət üçün Allah subhanahu wa ta'ala yaradıb. Allah subhanahu wa ta'ala öz qulların haqq ilə yaradıb və haqq üçün yaradıb. Adınlıqlar, Quran-ı Kərimdə Allah subhanahu wa ta'ala deyir ki, Xalaqas səmavati vəl-arda bil-haqqı tə'alə əmmə yüşrikun. Allah subhanahu wa ta'ala göyləri və yeri haqla yaratmışdır. Gerçək olaraq yaradıb. Oyun oyuncaq deyil. Aydınlıqlar, gördüyümüz hansısa rəsm deyil. Allah subhanahu wa ta'ala haqq olaraq göyləri və yeri yaratdı. Tə'alə əmmə yüşrikun. Allah subhanahu wa ta'ala ona qoşulan şirklərdən uzaqdır, ucadır. Allah subhanahu wa ta'ala hər şeyi haqq olaraq yaradır, aydındır. İnsanı haqq üçün yaradır, böyük hikmətlər üçün yaradır, böyük səbəblər üçün Allah subhanahu wa ta'ala insanı var elədi. Hətta göylərin varlığını Allah subhanahu wa ta'ala deyir ki, haqq ilə yaranır, gerçək olaraq yaranır. Yerlərin varlığını Allah subhanahu wa ta'ala deyir ki, gerçək olaraq yaranır. Şirk qoşanlara da deyir ki, Allah subhanahu wa ta'ala sizin qoşduğunuz şəriklərdən ucadır. Nəhl surəsinin 3-cü ayəsi. Başqa ayədə isə Allah subhanahu wa ta'ala ağıl sahiblərinin, ağıllı olanların, həqiqi Allah subhanahu wa ta'ala iman edənlərin Allah haqqında fikirlərini və zənnlərini, dediyi sözləri deyir Quran-ı Kərimdə. Gör onların adını Allah subhanahu wa ta'ala nə deyir? Mömin olan şəxslər, iman edən şəxslər, Allahı tanıyan şəxslər, Rasulullah sallallahu aleyhi ve sellemin şəriətində onu sevən, ona itaat edən şəxslər, sələf olan şəxslər və ağıl sahibləri, həqiqi ağıl sahibləri deyirlər ki, Rabbənə mə xalaqdə həzə batilə. Ey Rəbbimiz, sən bunları, bu şeyləri batil üçün yaratmamısan, boş bir şey yaratmamısan, ya Rabbi. Subhanək, sən bütün nöqsanlardan uzaqsan. Allahu Ekber. Ağıl sahibi nə deyir? Ya Rabbi, göylərin yaranması, yerin döşənməsi, dağların dikilməsi, dənizlərin qurumaz olması, insanların dünyaya gəlməsi, birinin doğulub, birinin ölməsi, bunlar boşu-boşundan deyil. Çünki sən uca Rəbbimiz olaraq uzaqsan boşu-boşundan bir şey etməkdən. Onun üçün, ya Rabbi, fəqinə əzəbənnər. Bizləri neynə? Cəhənnəm odundan, yandıran, oddan bizləri qorucuna yandır. Ağıl sahibi bunu deyəcək. Allah s.ə.v. ağıl sahibləri nəyi deyir? Onu bizə bəlli edir. Rabbənə mə xalaqdə hədə bətilə. Ey Rəbbimiz, sən bunları heç bir şeyi boşu-boşundan yaratmamısan. Allah subhanahu ta'ala başqa ayədə deyir ki, وَمَا خَلَقْنَا السَّمَاءَ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا بَاطِلًا. Biz nə göyü, nə yeri, nə də onların arasında olanları əbəs yerə yaratmadıq. Subhanallah, iman etməyənlər, kafir və müşriklər, dində olmayanlar, Allahı bilməyənlər, Rasulullah s.ə.v-i tanımayanlar, bu kimin zənnidir? Ki, Allah s.ə.v boş-boşuna yaradır. Dünyadır, 5 günlük dünyadır, gəl, yaşa, ye, cənnət və cəhənnəm boşdur, yalandır. Nə deyirlər? Hamısı batil bir şeylərdir, əbəsdir. Lakin Allah s.ə.v deyir ki, Xaliqimiz, Rəbbimiz, ağamız, hakimimiz nə deyir? وَمَا خَلَقْنَا السَّمَاءَ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا. Biz nə göyləri, nə göyü, nə yeri, nə də onların arasında olanları əbəs yerə yaratmadıq. ذَلِكَ ظَنُّ الَّذ۪ينَ كَفَرُوا. Bu, küfr edənlərin Allah haqqında olan pis zənləridir. Küfr edənlərin fikirləridir. Ki, Allah subhanahu ta'ala boşu-boşundan yaradır. Özlərinə sualları olur, böyük sualları olur. Dünya boyda, dünyanın varlığı boyda sualları olur. Görürsən, niyə dünyaya gəldin? Nə yarandı? Möminlərin cavabı nə olacaq? Niyə yarandıma? Rabbənə mə xalaqdə həzə batilə. Ey Rəbbimiz, boşu-boşundan yaratmadın. Heç bir şey əbəs deyil. Kafirlər nə deyəcəklər? Bunlar hamısı əbəsdir. Allah münəzzəhdir, neysə əbəs yer eləməkdən, boş yer eləməkdən.
Fəvailun lillezine kəfəru minnar. Vay olsun Allah Subhanahu taala deyir. Kafirlərin otdakı halı. Neynəyəcəklər? Bu zəndə olanların yeri, hökmü, məqamı, məkanı, gedəcəkləri yer, olacaqları yer nə olacaq? Nə fikirləşirsən? Allah Subhanahu taala deyir ki, vay olsun onlara. Vay olsun onlara. Allah Subhanahu taala ilk suala cavab verənlərin, ağıl sahiblərinin, möminlərin olduğunu biz bilirik. Və Allah Subhanahu taala bəyan edir bütün məxluqata. Allah Subhanahu taala möminlərlə kafirləri birlər. Elhamdülillah. Çünki Allah Subhanahu taala adildir, rəhimdardır. Öz iman etmiş qullarına, ağıl sahiblərinə, möminlərə, itaat edənlərə Allah Subhanahu taala deyir ki: "Əm nec'alullezine amanu və amilus salihat kel-mufsidin fil-ard?" Yoxsa deyir, elə zənn edirlər ki, biz iman edib yaxşı əməl edənləri yer üzərində fitnə fəsad törədənlər kimi edəcəyikmi? Deyir, nə varsa burada. Deyir, orada mən burada yaxşı olan, orada da yaxşı olacaq. Allah. Bu onların pis zənnidir Allah. Çünki onlar Allah Subhanahu tanımır, bilmir. Allah Subhanahu deyir ki, biz iman edib salih əməl görənləri yer üzərində fitnə fəsad törədənlər kimi eləyəcək. Vallahi ki, bunlar ikisi bir araya gələ bilməz. Əm nec'alul muttaqina kal-fujjar? Ya da müttəqiləri, Allahdan qorxanları, gecə və gündüz ibadət edənləri, gündüzü oruç tutanları, Allahın qorxusundan gözündən yaş axıdanları, mallarını Allah üçün xərcləyənləri günahkarlar, fasiqlər, facirlər kimi eləyəcək. Vallahi ki, ey Rəbbimiz, xeyr. Bütün ağıl sahiblərinin cavabı belə olmur. Yox ya Rabbi. Çünki gecə ilə gündüz bir ola bilməz. İsti ilə soyuq bir ola bilməz. Möminlə kafir bir ola bilməz. Aydın dəxlər heç vaxt bir ola bilməz. Çünki Allah Subhanahu uzaqdır bu şeyləri boşu-boşuna eləməkdən. Sonra Allah Subhanahu yenə də müraciətlər edir. Allah'a. Gör zavallı insan, aciz insan, Allah Subhanahu, yəni sən kimsən ki, aləmlərin Rəbbi sənin başa düşmənin üçün danışıb Allahu Ekber, danışıb məxluq, rəzil, alçaq bir məxluq insan. Lakin aləmlərin Rəbbi müsəlman olaraq bizləri izzətləndirdi və şərəfləndirdi. Bizlərə müraciətlər gəldi. Aydındır? Quranı oxumaq, Quranı öyrənmək, Quranı əzbərləmək, Quranı gecə-gündüz oxumaq, yatanda, duranda, oturanda, kəsəndə aləmlərin Rəbbinin haqq olaraq danışdığı sözlərdir. Allahu Ekber. Onun üçün Quran-ı Kərimdə vallahi səhlənkarlıq eləmək olmaz. Aydın dəxlər? Quran-ı Kərimdə səhlənkarlıq eləmək olmaz. Bir təsəvvür elə ki, aləmlərin Rəbbinin kitabıdır. Allah Subhanahu haqq olaraq danışıb bunları. Hamısını danışır. Subhanallah. Əzbərlənəsi sözlərin ən gözəli budur. Yaşanması hükümlərin ən üstünü budur. Ən şərəfli və izzət budur. Şərəf, izzət, böyüklük, ağalıq Allah Subhanahu Taala'da izzət Allah və Rasulundan. Allahın kitabında və Rasulullahın sünnətindədir. Sələfin fəhmi ilə. Əzbərlənəsi bunlardır. Allah sənə müraciət edir. Bu şərəfi doldursun və əzbərlə. Boş-boş sözlərdənsə, nağıllardansa, filanlardansa izzəti doldurur. İzzəti götürəcək. Və Allah Subhanahu deyir ki: "Və mə xalaqnəs səmaa vəl arda və mə beynəhumə la'ibin." Biz göyü, yeri, onların arasında olanları əyləncə üçün yaratmadıq. Subhanallah. Gör uca Rəbbimiz neçə yerlərdə başa salır insanlara. Deyir insanlara, müraciət edir insanlara. Neçə yerdə. Boşu-boşundan yaratmadıq. Əyləncə üçün yaratmadıq Allah Subhanahu deyir. "Ləv aradna", Allah Subhanahu deyir ki, əgər biz istəsəydik, Subhanallah. Kimsə Allahın istəyinin qarşısını ala bilər? Heç kim ala bilməz. Rəbb odur, ağa odur, böyük odur, hakim odur, üstün odur, əziz odur, cəbbər odur. Aydındır? Kimsə Allahın istəyinin qarşısını ala bilməz. "Ləv aradna ən nəttəxidə ləhvə ləttəxədnəhu min lədunnə in kunnə fəilin." Allah Subhanahu deyir ki, əgər biz özümüzə əyləncə düzəltmək fikrində olsaydıq, Allah Subhanahu deyir ki, nə göylər, nə yerlər əyləncə üçün yaradılır. Əgər biz özümüzə əyləncə düzəltmək fikrində olsaydıq, onu mütləq öz yanımızda olanlardan hazırlayardıq. Lakin biz bunu etmədik. Allah Subhanahu deyir ki, biz əyləncə üçün heç bir şey yaratmadıq. Batil üçün heç bir şey yaratmadıq. Batil üçün heç bir şey yaratmadıq. Qiyamət günü Allah Subhanahu Taala cəhənnəmə gedənlərə, cəhənnəmliklərə, odda olanlara, o dəhlinə danlaq olaraq onlara müraciət edəcək. Gör Allah Subhanahu Taala'nın onlara cəhənnəmdə olarkən onlara müraciəti necə olacaq? Əfəhəsibtum, yoxsa siz elə zənn etdiniz ki, ənnəmə xalaqnəkum abəsə, biz sizi boşu-boşundan yaratmışıq. Elə bildiniz, boşu-boşundan yaratmışsınız.
Heç bir şey üçün yaranmısınız. Yemək üçün yaranmısınız. Yatmaq üçün yaranmısınız. Gəzmək üçün yaranmısınız. Yoxsa ən üstün, ən ali bir məqsəd üçün yaranmısınız. Allah Subhanahu onlara danlaq olaraq deyəcək. Əfəhsibtum ennəmə xalaqnakum abətə. Elə bildiniz ki, boşundan gəldin yerə. Elə bildin ki, hələ budur dünyadır. Gəlim yaşayım, olsun, bitsin. Subhanallah. Və ennəkum ileynə la turcaun. Və elə bildiniz ki, siz sonra bizə qayıtmayacaqsınız. Elə fikirləşdin ki, Allah Subhanahu onun əyləncə yaradıb burada, batil yaradıb burada, boş şey yaradıb burada. Bilmirdin ki, dəvətçilər gələndə, rasullar göndəriləndə, kitablar oxunanda, dərslər deyiləndə, kitablar yazılanda, səhifələr insanlara oxunanda eşidirdin axı, sən qayıdacaqsan, uca Rəbbivə qayıdacaqsan. Yəni, bilirdin ki, boşu-boşundandır. Fətəaləllahul məlikul haqq, la ilahə illə huvə rabbul arşil azim, rabbul arşil kərim. Allah Subhanahu Teala deyir ki, haqq hökümdar, Allah hər şeydən ucadır. Hər şeydən ucadır Allah Subhanahu Teala. Elə bildiniz, boşu-boşundan yaranmısınız. Allah Subhanahu Teala soruşacaq onlardan. Və elə bildiniz, qayıdmayacaqsınız Allah Subhanahu Teala'ya, haqq hökümdar, Allah Subhanahu Teala hər şeydən ucadır. La ilahə illə huvə. Ondan başqa ibadət olunmağa layiq olan bir məbud yoxdur. Kiminsə haqqı yoxdur ki, ona ibadət olunsun. İbadətə layiq olan yalnız yerin, göyün, ağası, yaradanı, hakimi Allah Subhanahu wa ta'ala. İbadətə layiq yalnız olur. Batil məbudlar var. Lakin onların haqqı yoxdur ki, kimsə onlara ibadət etsin. Allah Subhanahu wa ta'ala'ya tərk eləyib daşa, dəmirə, adama, dəviyə, pula, işə, vəzifəyə ibadət edirlər. Rabbul arşil kərim. O şanlı ərşin Rəbbidir. O şanlı ərşin Rəbbidir. Başqa bir ayədə Allah Subhanahu wa ta'ala insanlara yenə də müraciət edir. Yenə müraciətlər olunur. Allah Subhanahu wa ta'ala deyir ki, Əyəhsəbul insanu ən yutrəkə suda. Yoxsa insan elə zənn edir ki, başı başına mı buraxılacaq? Başlı başına buraxılacağını mı düşündün sən? Vallahi ki, yox. İman edən şəxslərin zənni bu olmayacaq Allah. Başı başına buraxılmayacaq. Əksinə Allah şərəfləndirdi bizi, izzətləndirdi bizi. Bizi başı başına buraxma. Bizə elçilər göndərdi, rasullar göndərdi, dəvətçilər göndərdi və ən şərəfli Peyğəmbərin ümməti oldu, Rasulun ümməti oldu, Muhammed ümməti oldu. Ən üstün rasullardan sonra, nəbilərdən sonra sahabələrin yaşadığı dini yaşadı. Sənə onlar çatdırdı, sələflər çatdırdı, sahabələr çatdırdı, Abbaqir çatdırdı, Omar çatdırdı, Əli çatdırdı, Osman çatdırdı, Əli çatdırdı, Talha, Zübeyir çatdırdı, analarımızdan Ayşə çatdırdı, Fatıma radiyallahu anh çatdırdı. Allah s.ə. onların hamısından razı olsun. Əyəhsəbul insanu ən yutrəkə suda. Yoxsa insan elə zənn edir ki, boşu-boşuna və başlı-başına buraxılacaq. Alimlər bu ayənin təfsiri haqqında deyirlər ki, elə bilir ki, dirilməyəcək, elə bilir ki, hesaba çəkilməyəcək, elə bilir ki, hesaba çəkildikdən sonra əzab olunmayacaq. Elə zənn eləmə, boş zənn eləmə. Digər təfsir alimləri deyirlər ki, insan elə bilir ki, ona əmirlər verilməyəcək. Yarandın, elə bildin ki, başlı-başınasan, əmir verilməyəcək sənə. Onu elə deyilməyəcək sənə. Namaz qıl, oruç tut, zəkat ver. La ilahə illallah, Muhammedur Rasulullah. Allahdan başqa ibadət olunmağa heç bir məbud yoxdur və heç birinin də haqqı yoxdur. Elə bildin ki, bunu de, bunu yaşa, bunu tətbiq elə. Deyilməyəcək sənə. Muhammed sallallahu aleyhi ve sellem Allahın Rasulü və elçisidir. Elə bildin səndən onun sünnətinə, əmirlərinə tabi olunmaq istənilməyəcək. Elə bildin sənə qadağanlar olunmayacaq. Vallahi ki, əmirlər də veriləcək. Boşu-boşundan Allah s.ə. yaratmadı bizdə. Və hər iki mənada səhihdir. Hər iki mənada səhihdir. Allah subhanahu wa ta'ala yaratdıqlarını dünyada əmr etmədən və qadağan etmədən. Vallahi ki, insan üçün şərəfdir. Birbaşa hansısa aciz məxluq yox, qorxaq məxluq yox, yeməyə ehtiyacı olan məxluq yox, yatan yox, mürgüləyən yox, neyəsə ehtiyacı olan yox, aləmlərin Rəbbinin sənə əmirlər verməsi və sənin o əmirləri yerinə yetirmək şərəfdir sənin üçün. Heç vaxt yatmayan, mürgü tutmayan, heç kimə ehtiyacı olmayan, tək olan, uca olan, əhəd olan, saməd olan, əziz olan, məlik olan, padşah olan, cabbar olan Allahın əmirləridir sənə. Şərəflisən sən. Subhanallah. Və qadağa kimin qadağasıdır? Yenə də aləmlərin Rəbbinin qadağası. Aləmlərin Rəbbi Allah sənə qadağan edir. Allahın sevdiyi yerlərdə olacaqsan. Allahın qadağan elədiyi yerlərdə olmayacaqsan. Çünki Allah istəmədi bunu.
Allah səndən istədi yaxşı yerlərdə olmağı. Rəbbin sənə qadağan elədi, getmə pis yerlərə. Olmaz, getmə. Və sən şərəflənəcəksən, getməməklə fəxr edəcəksən. Özünü kimdənsə əksik bilməyəcəksən. Filan kəslər şəllənir, yeyir, içir, dağa çıxır, divara dırmaşır, filan eləyir, bütün əyləncələr eləyir. Onların ibadət elədiyi şeytanın əmrləri də olar. Fəxr olması, fəxr eləyəsi kimdir? Vallahi sənsən. Çünki müsəlmansan. Çünki sənin itaat elədiyin Allah, Rahman, onların itaat elədiyi şeytan. Kim fəxr eləməlidir? Onlara əmirləri şeytan verir, iblis verir. Sənə əmirləri Allah verir. Sənə qadağaları Allah qoyur. Allahu Ekber, şərəfdir bu, izzətdir. Tətbiq olunması bir və yaşanılması üçün, uğrunda ölünməsi üçün olan bir şəriətdir. İslamdır, müsəlmançılıqdır. Aydınlıqlar, beləcə də sən tətbiq edəcəksən. Bunu yazacaqsan həyatın kitabına. Aydınlıqlar, özün yazacaqsan qəlbivə, ürəyivə, əqidun olacaq. Allah subhanahu wa ta'ala ən uca məqsəd özünə ibadət üçün yaratdı insanları. Onu təkləşdirsinlər deyə yaratdı insanları. Ona itaat etsinlər, itaatlərində yalnız ixlaslı, onun üçün ixlaslı olsunlar deyə yaratdı. Allah subhanahu wa ta'ala yaratdı ki, onlara əmirlər etsin. Allah subhanahu wa ta'ala yaratdı ki, onlara qadağalar qoysun. Əmirlər etsin yaxşı işləri, qadağan etsin pis işlərdən və günahlardan çəkinsinlər. İnsan, bax bu danışdığımız şeyləri həqiqətən də fikirləşəndə, öz beynində bunları canlandıranda, bu anda bu sual özünü verir. Allah subhanahu wa ta'ala nə göyləri, nə də yerləri, nə də onların arasında olanları boşu-boşundan yaratmadı. Allah əmirlər verdi və qadağalar qoydu. O zaman, ey müsəlman, ey sələf, ey hədis əhli, ey şərəfli adla başın qaldıran ümmət, Muhammed ümməti, nədir sənin üzərvə Allahın əmirləri və qadağaları qarşısında mövqeyin və üzərvə düşən vaciblər? Nədir?